Salam, hər vaxtınız xeyir. Biləcəri qəsəbəsində yeni bir həyət evimiz satışa çıxıb. Evin ümumi görünüşüdür. Ehtiyat su səni qoyulub, kombi sistemidir. Ev ağla ilə üzlənilib. İki sotda tikilmiş evdir, bura həyətidir. Ev 5 otaqdan ibarətdir. Bura dəhlizidir. Solda bu hissədə qonaq otağıdır. Çox böyük, geniş bir evdir. Qonaq otağı da çox genişdir. Bura yataq otağının biri, birinci mərtəbədə çox geniş bir yataq otağı var. Bura birinci mərtəbədə mətbəxdir, mətbəxdə çox genişdir. Pəncərlərin qarşısını kəsən heç bir maniyə yoxdur. Bura birinci mərtəbənin santer qovşağıdır. Burada belə bir kladovka yığılıb. Pilləkənlər bağlı materialdan işlənib. İkinci mərtəbədə belə bir foye var. Bura ikinci mərtəbənin santer qovşağıdır. İstifolla yığılıb. Burada belə bir böyük yataq otağı var. Çox geniş yataq otağıdır. Buradan balkona çıxış qoyulub. Çox gözəl bir yerdə yerləşir. Bura ikinci yataq otağı. Yenə qeyd edirəm, otaqlar çox genişdir, böyükdür. Bura isə üçüncü yataq otağı. Ümumilikdə 5 otaqdan ibarətdir. Evin ikinci qiyməti təyin olunub, 103 min manat. Real alıcısının indirimi olunacaq. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun. Bugünə bu qədər. Təşəkkür edirik.